Salam değerli şagirdler. Bugünden itibaren çalışacağım ki sizler için derslikte olan bütün mövzuların, həmçinin tapşırıqların sadə ve anlaşılıklı izahlarını çekin. Bundan əlavə Dövlət İmtihan Mərkəzinin test toxusunda olan testlerinin de izahını vermeye çalışacağım. Kanalımıza abone olmağı ve videolarınızdan daha çok şagirdlerin faydalanması için diğer dostlarınızla paylaşmayı unutmayın. İndi isə keçid edək dersimizə. İlk olarak 5. sınıf dersliğinden başlayırıq ve fonetika bölmesine. Fonetika bilirik ki, dilçiliğin bir bölmesidir. Burada biz danışıq seslerinden ve onların əmələ gəlməsindən danışırıq. Yani fonetika, fonesestika ilim sözlerinden yaranır. Bunu bilirik. Danışıq səsləri mesela iki yerə bölünür. Danışıq səsləri nədir? Mesela hal-hazırda mən danışıram ve səslər çıxır. Bilirik ki, biz səsləri eşidirik. Danışıq səsləri iki yerə bölünür. Sait səslər və samit səslər. Sait səslər sadəcə avazdan ibarət olur, sərbəst tələffüz edilir. Onların deyilişi zamanı ağız boşluğunda heç bir maneə rast gəlmir. Bilirik ki, Azərbaycan dilində 9 sait var. Onları bura qeyd eləyək. A, I, O, U, E, E, İ, Ö ve Ü. Hamısını gebeledik mi? 2, 3, 5, ve 9 saatin hamısını gebeledik. Azerbaycan dilinde dediğimiz gibi 9 sait var. Ve bu 9 sait mena növlerine göre 3 yere bölünür. Qalın saitler ve ince saitler. İkincisi olarak açık kapalı saitler. Üçüncüsü olarak dodaqlanan ve dodaqlanmayan saytlar. İndi bir-bir bunların hamısına baxaq. Qalın saytlarımız 4 dənədir. A, I, O, U. Bunlara həm də dil arxası saytlar deyilir. İncə saytlarımız 5 dənədir. E, E, İ, Ö, Ü. Açıq saitlerimiz 5'dir. A, E, E, O, Ö. Dikkat etseniz bu saitlerin tələffüzü zamanı alt çənəmiz aşağı doğru əyilir və ağzımız daha geniş açılır. Buna görə də məhz buna açıq saitlər deyilir. Qapalı saitlərin tələffüzü zamanı isə bu alt çənə sümüyümüz, yəni alt çənəmiz yuxarı doğru gəlir və ağzımız daha çox açılmır. Diqqət etsəniz, hətta dişlərimiz demək olar ki, bir-birinə aralanmır. I, I, U, Ü. Mən belə dedikcə siz də çalışın bu saitləri özünüzdə səsli bir şəkildə tələffüz eləyəsiniz və tələffüz etdiyiniz zaman ağzınızın hərəkətlərinə diqqət edilsin. Üçüncü olarak saitlerimiz dodaqlanan ve dodaqlanmayan olarak görünür. Bunları da tələffüz edərkən ağzımızın hərəkətlərindən demək olar tutma olar. Çünki dodaqlanan saitlerin tələffüzü zamanı dodaqlarımız irəli doğru büzülür. Ve bu səsləri siz də tələffüz edin ve diqqət edin. O, Ö, U, Ü. Her birisinin tələffüzü zamanı dodaqlarımız irəli doğru hərəkət edir. Dodaqlanmayan saitlerde ise bu hadisə baş verir. Sait seslerimizin mena növləri bunlardır. Bunların hamısını təbii ki siz əzbərləməyiniz lazımdır. İndi isə baxaq bizə verilən tapşırıqlara. İlk olarak dil qaydaları təbii ki tapşırığına baxırıq. Mükafat sözündəki sait və samit səsləri müəyyənləşdirin. Burada 3 tane sait var. Görürük ki, Ü, A və A. 4 samit var. M, Ç, F, T. Deməli sözümüz 3 hecadan ibarətdir. Buradaki saitlerin özelliklerine baxaq. Ü saiti. Ü saiti hakkında ne dedik? İlk önce Ü saiti kapalı saittir. Kapalıdır. Sonra ince saittir ve dodaklanan saittir. A saiti hakkında ne dedik? A açık saittir. Qalındır ve dodaklanmayan saitlerdendir. 9. U qalın, Ü isə incə saitdir. Bəs onların tələffüzündə hansı oxşarlıq var? U və Ü saitləri uşaqlar hər birisi dodaqlanan saitlərdir və qapalı saitlərdəndir. Deməli, bunların özəlliyi qalın və incədir. Ayrılıqda, lakin ortak cəhətləri hansılardır? Həm dodaqlanan olması, həm də qapalı saitlərdən olmasıdır. 10-cu tapşırığımıza baxaq. Ayə sözündəki saitlərin oxşar xüsusiyyətlərini sadalayın. Bəs bu saitlərin tələffüzündə hansı fərq var? A və I saitin ilk öncə oxşar xüsusiyyətlərini istəyir bizdən. Oxşar xüsusiyyətlərinə baxaq.
A ve I her ikisi qalın sahitlərdir. Değil mi? Ve her ikisi dodaqlanmayan sahitlərdir. Bəs bunların tələffüzündə hansı fərq var? Tələffüzündə A saiti açıqdır, I saiti isə qapalıdır. Deməli, oxşar cəhətləri hansılar oldu? Qalın olması və dodaqlanmayan olması. Fərqli cəhətləri hansılardır? A saiti açıqdır, I saiti isə qapalıdır. 11-ci tapşırığımıza baxaq. Aşağıdakı verilən əlamətlərə uyğun gələn saitləri müəyyənləşdirin. İncə, dodaqlanan, qapalı saitdir. Ü saiti uşaqlar. Ü saiti bilirik ki, həm incədir, həm dodaqlanandır, həm də qapalı saitdir. Qalın, dodaqlanan, açıq. Gəlin bunu silək. Daha yuxarı yazım. Qalın, dodaqlanan, açıq saitimiz isə O-dur. O sait həm qalındır, həm dodaqlandır, həm də açıq saitdir. Qalın, dodaqlanmayan, açıq. Bu saitimiz hansıdır? A saitidir. A saiti qalındır, dodaqlanmayandır, açıqdır. İncə, dodaqlanan, açıq. Ö saitidir uşaqlar. Ö saiti incə saitdir, dodaqlanandır və açıqdır. Axırıncı, qalın, dodaqlanmayan, qapalı. Qalın, dodaqlanmayan, qapalı saitimiz ıdır. Qalındır, dodaqlanmayandır və qapalıdır. İndi isə 12-ci tapşırımıza baxaq. Hər bir sıranı tamamlayan saiti müəyyən edin. Hər sıraya ayrı-ayrılıqda baxaq. Burada 3 dənə sait verilib. U, A, I. Bu saitlərimiz dodaqlanan saitlərdirmi? Xeyr. Görürük ki, U saiti dodaqlanandır, A isə dodaqlanmayandır. Bu saitlərimiz açıq və yaxud da qapalıdırmı? Xeyr. Baxın, A saiti açıqdır, I saiti qapalıdır. Deməli, burada oxşarlıq nəyə görə olacaq? Qalın və yaxud da incə olmasında. U, A, I hər üçü qalındır. Daha hansı saytımız qalın idi? O saytımız qalın saytlərdən idi. Deməli, bura O yazırıq. İndi 2-yə baxaq. İ, Ü, I. Bir-bir yoxlayaq. Üçü də dodaqlanandırmı? Xeyr. Ü dodaqlandır, İ dodaqlanmadır. Üçü də incədirmi? Xeyr. Ü incədir, İ də incədir, lakin I incə deyil. Deməli, nə qaldı? Açıq və yaxud da qapalı olmasında. I-dı, Ü-dü, İ-di, hər üçü qapalı saytdir. Deməli, biz bura nə yazacaq? Qapalı saytimiz yazacaq. U saytimiz qapalıdır. İndi 3-ə baxaq. E, A, İ, E. Bunlar üçü də hamısı dodaqlanandırmı? Xeyr. Bəs dodaqlanmayandırmı? Baxaq, E dodaqlanmır, A da dodaqlanmır. İ-də, E-də. Bəli, hamısı dodaqlanmayan saitlərimizdir. Deməli, biz bura nə yazacaq? Dodaqlanmayan saitləri yazacaq. Hansı qalmışdı? Bir dənə I qalıbdır yazılan. Digərləri hamısı yazılıbdır. I saitimiz yazılmamışdı. Biz də onu yazdıq. 4-də baxaq. Burada isə görünən kimi ilk baxışda görürük ki, biz burada nə verilibdir? Dodaqlanan sait verib 3 dənə. Hansı yazılmıbdır? Biz də onu yazaq. I saiti dodaqlanan saitlərdəndir. 5-ə baxaq. E, O, A, Ö. Burada dodaqlanandır mı hamısı? Xeyr. Oradan Ö dodaqlanır, A, E dodaqlanmır. Sonra açıq saitlərdir, yoxsa qapalı saitlərdir. Baxaq, görürük ki, buradakı saitlərimizin hamısı açıqdır. Eləmi? Qapalı saitimiz burada yoxdur. Açıq saitlərdən hansı qaldı? 5 dənə açıq saitimiz var idi. O, Ö, A, E, bir də Ə. Deməli, yazılmayan saytımız hansıdır? Ə sayt. Axırıncıya baxaq. 6-da. E, Ü, Ö, Ə. Bunlar dodaqlanandırmı? İkisi hə, ikisi yox. Deməli, biz buna görə baxmayacaq. Dodaqlanmırmı? Buna da görə də baxmırıq. Açıq və yaxud da qapalı olmasına baxaq. Ü bilirsiniz ki, qapalıdır. Lakin Ö, Ə, E açıqdır. Deməli, biz buna görə də baxmayacaq. İncə və yaxud da qalın olmasına görə baxaq. E, ə incədir. Ü də incədir, Ö də incədir. İncə olan hansı saytımız burada yoxdur? İ saytımız.
Və beləliklə biz 12-ci tapşırıqda bitirdik. Yəni saitlərin məna növlərinə görə hansı saitimiz əskik etsə biz onu burada qeyd elədik. 13-cü tapşırığımıza baxaq. Aşağıdakı şeir parçasında hansı növ sait səslər iştirak etmir? Diqqətli olaq, etmir. Bu səslərə xas olan xüsusiyyəti müəyyənləşdirin. Baxaq görək şeir parçasında hansı saitlərimiz birincisi iştirak edir? I, A, A var, bir də qeyd eləmirəm. E, I, Ə. A, Ə, I, Ə. I, A, Ə, E, Ə, A. Burada da fərqli sait yoxdur. Ədi, Adı, Bə. Deməli, iştirak edən saitlərimiz hansılardır uşaqlar? Bunu yazaq. I saitimiz burada iştirak edib. A iştirak edib. E iştirak edib. Ə iştirak edib. Bir də İ. Bu 5 saitimiz iştirak edib. Başqa heç bir sait burada iştirak etməyibdir. Bu saitlərin özəllikləri nələrdir? Hamısının özəlliyi bunların hamısı dodaqlanmayan saitlərdir. Görürsünüz mü? Dodaqlanan saitlərimiz hansılar idi? U, Ü, O, Ö. Görürsünüz ki, bu şeir parçasında dodaqlanan saitlərin heç birisi iştirak etməyibdir. İştirak edən bütün saitlərimiz dodaqlanmayan saitlərdir. Beləliklə, biz sait səslərə verilən bütün tapşırıqları həll elədik. İndi isə keçək samit səslərimizə, onlar haqqında danışaq. Dedik ki, danışıq səsləri iki yerə bölünür. Sait səslərimiz və samit səslərimiz. Sait səsləri haqqında danışdıq. İndi isə samit səslərə baxaq. Dilimizdə samit hərflər 23-dür. Samit səslərimiz isə 25 səsdən ibarətdir. İlk olaraq deyək ki, samit səslərimiz iki yerə bölünür. Cingiltili samitlər və kar samitlər. Kar samitlərin tələffüzündə yalnız küy iştirak eləyir və onlar küydən ibarət olurlar. 11 dənə kar samitimiz var. Cingiltili samitlərin yaranmasında isə səs telləri iştirak etdiyi üçün küy ilə yanaşı avaz da olur. Cingiltili samitlərimizin sayı 14-dür. Burada həm cingiltilərin də kar samitlərin hamısı verilib. Əlavə olaraq bir şey qeyd eləmək istəyirəm. Deməli, dilimizdə bu samit iki səsi ifadə eləyir. K və K. Bir hərəsinə ait bir nümunə verək. Məsələn, kitab. Burada nə deyək? Konfet. Məsələn. Bu samit iki səsi ifadə eləyir. Q və yaxud da K. Biz bunun tələffüzündə Q və yaxud da K olduğunu necə biləcəyik? Yazıda saxlayın ki, üzərində ştirix verirsə, bu G cingitli samitimizin kar qarşı olan K səsidir. Yəni, üzərində ştirix verilibsə. Əgər üzərində heç bir ştirix verilmirsə, bu Q deməkdir. G cingitli samitimizin kar qarşılığı olan Q. Testlərdə və yaxud da tapşırıqlarda sizə versə ki, məsələn, G, G cingitli samitimizin kar qarşılığı K-dır və üzərində ştirix verməsə, bu yanlışdır. Əgər ştirix versə, bu doğrudur. C cingitlinin kar qarşılığı Q-dır və üzərində ştirix versə, bu yanlışdır. Ştirix verməsə, bu doğrudur. Buna xüsusi olaraq diqqət edin. Və bəzi testlərdə isə belə bir şey verir. Deyir ki, hansı sözdə C cingitli samitimizin kar qarşılığı verilib və o sözlərin tələffüzünü yazıb. Tələffüzdə əgər üzərində ştirix varsa, deməli o Q-dır, C-nin qarşılığı deyil, Q-nindir. Ştirix verilməyibsə, o C-nin kar qarşılığının Q-dır. Və yaxud da belə bir test verə bilər. Deyər ki, hansı sözlərin tələffüzü doğru verilmişdir. Və məsələn, kitab sözünü yazar, tələffüzünü də transkriptdə elə kitab olaraq da qeyd eləyər bu cür. Və siz deyərsiniz ki, bəli, doğrudur. Bir dənə burada tələffüzdə nə baş verir? Bu, P-yə çevrilir. Bu cür verər, deyərsiniz ki, doğrudur. Lakin elə deyil, çünki burada, daha doğrusu doğrudur bu, çünki burada ştirix verilməyibdir. Konfet sözünün tələffüzünü bu cür verər sizə. Kan,
Fit. Və siz deyirsiniz ki, bəli, bu sözün tələffüzü doğru verilibdir. Lakin doğru verilibdir. Çünki burada ştirik qeyd olunmadığı üçün bu sözün tələffüz qaydası yanlış verilmiş hesab edilir. Buna xüsusi olaraq diqqət etməyiniz lazımdır. Bundan əlavə, Y cingitli samitimizin kar qarşılığı X ştirikdir. Onun yazdığı işarəsi. Tələffüzü necədir? Təxminən İH səsini verir. Məsələ, ürək. Yazaq belə. Ürək yazırıq. Bu sözün tələffüzü necə olur? Ürək. Diqqətli olun, ürək. Xıştırıq səsini görürsünüz ki, ifadə edir. Yəni, ih səsini ifadə edir. İh səsini Ç samitimiz verir. Ç samitimiz tələffüzdə ih səsini verir. Y özü kar qarşılığı olaraq ih səsini verir. Yəni, Y ilə yazılıb ih kimi tələffüz olunan söz yoxdur. İh səsini deməli, hansı samitimiz verir? Ç səsi verir. Lakin bu demək deyil ki, bunlar bir-birindən cütlük təşkil edir. Yəni, kar, cingitli, samit qarşılıq təşkil edirlər. Xeyr, ih samiti Y cingitli samitinin kar qarşılığıdır. Özəl qeydlərimiz bunlar idi. İndi isə əlavə nə qaldı? Bəli. Qarşılığı olmaq məsələsi var. 4 dənə samitimiz var ki, onlar cingiltilidirlər. Bunları bilirik yəni ki, L, M, N, R və bunlara sonor samitlər deyilir. Bunların kar qarşılığı yoxdur. Bir dənə kar samitimiz var isə, onun da cingiltili qarşılığı yoxdur. Əgər testlərdə bizdə soruşsa ki, hansı sözlərdə qarşılığı olmayan samitlər iştirak etmişdir, ümumi verdiyi üçün biz 5 samitin 5-ini də götürəcəyik. Qarşılığı olmayan deyir. Amma dəqiqləşdirsən, yəni isə ki, cingitli qarşılığı olmayan, yəni hı səsinin işləndiyi sözü seçəcəyik. Kar qarşılığı olmayan desə, lımınırı samitlərin hər hansısa birini seçəcəyik. Burada buna aid tapşırıqlar azdır. Test toplusundakı testlərə baxmağınız tövsiyə olunur. 2 dənə tapşırıq verib baxaq. Sözün son samitini öz qarşılığı əvəz edin və yeni yaranan sözün izahını verin. D cingitli samitimizin kar qarşılığı T-dır. Sənəd və sənət. Sənət nədir? Şəxsiyyət vəsiqəsi, xarici pasport və yaxud da evin rəsmi sənətləri, yəni kağız, hüquqi kağızdır. Sənət T-dan olan nədir? Peşə, ixtisas. Məsələn, müəllimlik, həkimlik və s. Deməli, D-dan olan kağız. T-dan olan isə nədir? Peşə, ixtisas. Bu tipli sözlərimiz dilimizdə az deyil. Məsələn, birini də mən qeyd edeyim. Atlas. Bir də var, atlas. Z-dan S bir-birin kar cingitli qarşılığıdır. Atlas Z-dan olanda vurğu ikinci dərəcəyə düşür. Atlas. Və bu parça növüdür. Parça növüdür. S-dan olanda isə atlas. Yəni, vurğu birinci cəyə düşür və bu da coğrafiyada istifadə etdiyimiz xəritələr toplusudur. Xəritələr toplusu. Elə, 5-ci tapşırığımız da bitdi. İndi isə 6-ya baxaq. Yalnız cingitli samitləri və qalın saitləri bildirən hərfləri seçib dəftərinizdə yazın. Bakı ətrafında yerləşən qəsəbənin adı alınır. Baxaq. Deməli, yalnız cingitli samitlərə baxaq. İlk öncə, F bilirik ki, kardır, cingitli qarşılığı V-dır. B cingitlidir, kar qarşılığı P-dır. Ona görə B-nı seçirəm. Ş, kardır, cingitli qarşılığı J-dır. P, kardır, cingitli qarşılığı B-dır. Z cingitlidir, kar qarşılığı S-dır. Mən görə Z-nı da qeyd edirəm. X kardır, cingitli qarşılığı G-dır. Ç və yaxud da iştirik verməyib. Ç cingitli qarşılığı C-dır. H kardır, bunun qarşılığı yoxdur. V cingitlidir, kar qarşılığı F-dır. Mən görə V-nı da mən qeyd edəcəm. T kardır, cingitli qarşılığı D-dır.
N sonor samitdir. Bu zeyn getirilir və kar qarşılığı yoxdur. S kardır. Zeyn getirilir qarşılığındadır. Z. Deməli, B, Z, V, N. 4 tane biz samit qeyd elədik. İndi ikinci olarak bizden nə istəyir? Qalın saitləri seçək. E incədir bilirik. E də incədir. Buna göre bunları seçmirik. İ incə saitdir. Buna göre seçmirik. U saytimiz qalındır. Ona göre bunu seçirik. Ü incədir seçmirik. O qalındır. Ona göre bunu seçirik. Ö incə saytdir. E incə saytdir. E incə saytdir. A qalın saytdir. Ona göre bunu seçirik. Baxaq görək hansı sözümüz alındı ve bunu biz bura qeyd eləyək. Bu zov Na. Bakı ətrafında gelişen qəsəbənin adı. Buzovna qəsəbəsi. Yani bizden tələb olunan əsas olarak neydi? Biz burada görək kar samitləri, çingidir samitləri, incə və yaxud da qalın samitləri bilirik mi? Bu yoxlanılırdı bizden. Belə, dəyərli şagirdlər, bugünlük bu qədər saitlər və samitlər onların növləri və onlara ait verilən tapşırıqların izahını verdiksə, sağ olun, növbəti dərsimizdə görüşənə dək.